ə bir maraqlı ifadə yazmışdı. Bir maraqlı ifadə yazmışdır. Mən onu sizin e, diqqətinizə çəkəcəm və e, başlayacam. Çox önəmli bir söhbətdir, əziz tamaşaçılar. Bəyənin, paylaşın, demirəm. Can alıcı söhbətdir. Əynulla Fətullayevin əvəl zəmanlıy ilə davası deyil bu. Əsl adı, əsl adı. Tamam, fərqli bir şeydir biz onun cavabını verməyə çalışacağıq. Mənə bir dostum yazdı ki, bu hücum ideoloji hücumdur. Şərəh xidmət edənlərin haqq-a xidmət edənlərə qarşı hücumudur. Bax, belə qiymətləndirirəm. Və bizim burada müəyyən başlıqlar da götürmüşəm. Deməli, Əynurla Paylaşımında qeyd edib ki, o dostlarla satmır. Əslində Eynurla bununla Rasim Məmmədov qəsd etməyib. Eynurla tostu saydığı Eldar Mahmudov qəsd elərək mesaj verib ki, onu satmayıb. Eynurla kimi satmayıb ki? Özünü sat. Özünü. Ərcəmin bir şeiri vardı. Deyir, qaytar ana borcun. O borc sənin özünsən. Özünü qaytar deyir. Eynurla özünü sat. Əziz tamçalı. Nəcə satıb. Mən onun mənə bu manifestini burada tanıdıracam. Mənə talimi belə düşüb. Mən Tanrının və Azərbaycanın ən xoşbəxt adamlarından biriyəm. Bilirsiniz niyə? <coughs> Mən Tanrı Azərbaycan da son 10 ildə, son 10. O əvvəllər də olub, çox olub əvvəllərdə. Mənim anam deyir ki, bu əvəzin beləyi odla belənib. Mənim beləyim həqiqətən odla belənib. Tanrı mütəmadi olaraq belə laqnus kağızı kimi mənə göstərir bəzi şeyləri. Mən həbs olanda gördüm. Yəni gəlmiş ki, 2011-ci ildə məni necə həbs eləmişdilərsə, eyni ssenaridir. Eyni, heç bir fərqi yox. Əynulla o dəftər haqqında demişdi ki, mən bilmirəm onun qələmini niyə qırdılar. Əbəzi hüsnəyə qoymaqlar. İndi mən bilmirəm Əynulla Fətullayın qələmini niyə qırdılar. Zaten bu bəbəxtin dəlmə tarixdi. İndiki dostu Mirşahin o vaxt. Yadınızdadım həbs olunanda biz onu müdafiə edəndə yazırdı. Bədbəxt adam filmi çəkmişdi. Bir agent sifətində bədbəxt adam. Yanlış idim, yanlış deyildi. Biz o zaman ilulla Qarabağ gündəliklərini yazanda biz hesab soruşurduq gündəli Azərbaycan qəzetindən. Bir şahvelədə görəmən keçdim o zaman. Bir şahvelədə görə Qəvelədin başıdak tür idi. Şəvelədə onun müdafiələri cəmiyyət ona görə müdafiə eləyirdi. Yoxsa bu yaramazı kimsə müdafiə edəməzdi. Nə baş verir bəzi tamaşaçılar? Niyə xoşbaxtadanam? Bax zaman-zaman. Həbsxanada mən bu cəmiyyəti gördüm. 2018-də bir günlük həbsim oldu, bilirsiniz, polis evinə <coughs> gəldi, polisin və binəgəli icra hakimiyyətinin şərinə məruz qalmışam, qalmışdım onda. Bir gün onda gördüm. Mübariz Mənsimovla. Əslində hərdirsələrin bəziləri bu hərdirsənin kökü həm də ordadır. Mübariz Mənsimovla. Müsahibədə mən bunu gördüm və mən bu gün gördüm bunu. Dünən gördüm. Əlinə gələ və düşənləri gördüm. Allah içində nə boyda xınç daşıdıqlarını gördüm. Başınıza dönün, bu bunulur, bu xınç sizi öldürəcək. Bu kin, bu paxıllıq, bu həsrət sizi öldürə bilər. Onu gördüm, fürsətdən istifadə edən, edəməyən. Mən dünən bizim indi çox hörmətli Aristun müəllimi oxudum. Aristun müəllimin <coughs> deməli äh <ə, coughs> statusunda mən onu sizin diqqətinizə çatdırım. Aristun oruşlunun statusunu, əziz tamaşaçılar, əhəmiylidir. Biz dünən axşam Aristun müəllimlə bir müsahibə elədik. Parlaq bir müsahibə oldu. Mən Aristun müəllimi Təbrik edirəm. Əziz er Rəsul müəllim Azərbaycanın ən dəyərli ekspertlərindən, analitiklərindən biridir. Eee, Rəsul er müəllim elə keçəcəyiklən yazıb ki, well, Vəzbeh Zeynalliyə qarşı başlanılan kompromat hücumuna görə dırnaqda. Kompromatdımı? Deyəcəm, tarıxmayın. Nə olub, nəçi olub səhifə? Səs yazsın, nəçi olub? Mən necə göndərmişəm? İndeynulla onu hardan əldə edib? Mən bilirəm təxminən hardan əldə edib o səs yazısını. O haqqda da danışacağıq. Və bu gün Heynurla Fətullayev əgər eee vicdan yoxdur, abruz da yoxdur, həyə olarmı? O da yoxdur. Peşəkarlıq e, deyilən bir nəsindən bu boyda varsa, günün sonuna qədər Eynulla Fətullayev Əvəz Zeynalıdan üzr istəməlidir. O üzrünü də publik verməlidir. Zaten onunla bu günlərdə ifrar dəvət edəcəyik. Bizim planımızda var idi. Çünki mən Eynullanın xarici səfərlərə falanlara Ukraynaya gedişini Nə bilm, <coughs> Zabuha gedişini, indi onu polkovnik aparıb, çamadanı da aparıblar. Onu ıı, bilmirəm necə aparıblar, hansı şəraitdə, üz üstəmi, davus üstəmi necə aparıblar, mən onu bilmirəm, amma mən təqdir eləmişəm. Mən təqdir, təqdir eləmişəm ki, Azərbaycan jurnalisti gəlib, biz də olsaq, keşke biz də gələ biləydik. Onun da səbəbləri haqqında danışacağam. Rəsmilə <coughs> məndə deyək, Əvəz bəy Generalə qarşı başladılan Kompromat hücumuna görə özümü günahkar hiss etdim çünki onunla olan son iki müsahibəmiz sülhədə dünənki Tərtər qətliamını -tər törətmiş cinayətkar çetənin e, siyasi hakimiyyətdəki havadarlarının səbir kasasına daşırdı. Amma necə deyirlər, hər ziyanın bir xeyri də var. Kompromat uzun müddət mənə rahatlıq verməyən Tərtər qətliamının -tər siyasi hakimiyyətdəki təşkilatçısı kimdir sualının cavabını tam açdı. <laughs> Kompromislardan da adam kimi istifadə edə bilmirlərmiş. İndi qaldı kimin pensiya və səhhəti ilə istifaya gedəcəyini bağlamaq, görmək və izləmək. Bəyin paylaşın əziz tamaşaçılar, Eynulla ha hakimiyyətin tulasıdır. Yazmayın belə. Eynulla tula deyil axı. Allah bəlalarını tez versin. Amin, inşallah. Yazmayın. Yazmın, təqdir eləməyə ehtiyacı yoxdur. Zaten biz veribaq, bizim efirdə Eynoldan danışıran varmı fotosu? Yoxdur fotosu. Adam yoxdur çünki. Və əslında nə baş verir? Mən <coughs> geniş şəkildə toxunacağam və niyə gecə canlı yayına çıxmadın? E, elə Ərəs müəllimlə müsahibədən dərhal sonra e, evə tələsirdim. Qonaqlarımız vardı. <coughs> Məmləni çatar-çatmaz bir də baxdım mənə eee göndərməyə başladılar. Allah Allah, aldım, baxdım. Sən demə bu yaramaz, yaramaz. Səhər saatlarından, gün ortadan yazıb tökülmüş. Yəni bir jurnalist var, filan hədə qorxu gəlib. Sonra yazıb ki, vaxt verirəm. Açıqlamasa, aydınlıq gətirməsə səs yayıyaq, sorudu yayıb. Ah, Əvəz Zeynaloğlunun səsinə yayıb. Əvəz Zeynaloğlunun səsinlə bu adam Bir stəcandə fırtına eləmək istəyir. Əslində özünü satıb bu adam o zaman ki deputat kim? Necə ki o zaman ki deputatın Ramiz Mehdiyevə və Əli Həsənova çıxışı yox idi. Ramiz Mehdiyev onun qələmini qırmışdı. Ona demiş, "Ləkə vəziin alın, üzünə dur, səni Mehdiyevlə görüşdürəcək." İndi bu adamın bilmirəm bəziləri deyir pulu kəsilib, bəziləri deyir, bilmirəm kiminsə məlumatı varam bu aradan Fuad Ələsgərovun o zaman lökəri idi. Bu Fuat Aleskelov'un patronajlarında işleyiyordu. Şimdi bu global medya diye bir struktur var mı? Bu uxu az, muhu az. Bunlar, ayıp olsun reporta. Reporta ayıp olsun. Gerçekten ben reportu e, Azerbaycan'ın peşekar e, informasyon portallarından biri, biri, biri bilirim. Ayıp olsun. Ayıp olsun size. Rövne Abdurrahim'in, Ana Velizade'nin hıncını mı benden çıkırsınız? <laughs> global medya. Ben o uydurma Ə bir ıı, reportaj kimi bir şey hazırlayıblar. Məni sevməyənlər də dərhal onu verir və vallaha mən ıı, bu cəmiyyətə görə təşəkkür edirəm. Mən axşam reaksiyalara baxdım. Dostlar göndərdilər. Mən sizə minnətdaram Azərbaycan xalqı. Mən sizə minnətdaram Xuralsevərlər. Yüzlərlə, minlərlə tamaşaçı dinləmişdi Xural. Və Quran TV hər kəs üçün qapı açıq ol. Onlarla adam mənə zəng edib, "Bəbəz mənim xərci nədir?" Siz şəhid ailələrindən pul alan alçaqlar. Siz, Eləllah, ailədə 1 milyon vergi borcum, ver ki, e, dövrüyən var deyən nadam. Sənə dövrüyəni kim yaradır? Necə alırsan o pulları, deyəcək Yəni mən mübariz mənsəbində də digər işlərdə də məxsusən həbsdən sonra dinc yanaşı yaşama prinsipini rəhbət tutdum. Məxsusən jurnalistika ilə. Eyni ilə 2011-ci ildəki haldayam. Bəzi adamlar var ki, baxıram ona və lap bunu məndən bunu çox yaxşı münasibət var axı. Adam yazır, "Yox, hey, bu Əvəz Əzənlilidir odur." Nəyin? Bilmirəm he, çoxun dadının familiyasıncı, elə mərdirli Frankenstein deyirəm vallı tanımıram. A falan apada işləyir. A Son vaxtlar Camaləddinə vururuq. Bekə Vüsalə xanımın bir dərdi var orada. Bilmirəm yani. Süliyəmən həmişə hürmət eləmişəm. İndi bütün bu məsələlərin hamısı niyə qaynaqlanır? Nədən qaynaqlanır? Valla Dövlət Gömrük Komitəsinin generalları bir tərəfdə. Müdafiə Nazirliyinin generalları bir tərəfdə. Xanlar və Ərliyev adlı imperiya ayrı bir tərəfdə. Tərtər xanisəsi. -tər Nadaran məlpuslar, qovuz məlpuslar, tərter məlpuslar, Gəncə məlpuslar. Kim həbs olunub, biz onun yanında olmuşuq. Bu redaksiya onların olub. Çox sağ olsunlar, çoxu da deyillər. Baxıram, biz gəldik Əvəz müəllim bizdən pul istəmədi. Əvəz müəllim bizə təminatsız olmuyor. Bəzi insanlar şaşdılar. Biri 2011-ci ildə demişdi. İndi də de 2022-ci ildir. 11 il aradan sonra Ein yaramazlığı və şərəfsizliyi eləyirlər mənə qarşı. Qabloxunun tıqlırtısı ilə başqa heç nə düşməmişdi o səs yazsın. Mərtliliyi və kişiliyi çatmadı ki, 50 dəfə durub desin ki, mən Əvəz Zeynaləyə qarşı səf eləmişəm. Hamsı deyəcəyəm. Həcsizdir eləmişəm. Mən öyrədiblər. Mən Ələsanov öyrədir. Mərvamiz Mehdiya öyrədir. Deyəcəylər. Bu da deyəcək, bu. Şəirin Ein ullası. Nadanlığın Ey Allah'sı. Rezaletin Ey Allah'sı. Rasim Məmmədov deyilən bir adamdır. Rasim Məmmədov kimdir? Baku Steel Company-nin rəhbərlərindən biridir. Azərbaycan da metallurgiya sənayesinin birliyini qıran, milli iş adamlarını sıradan çıxaran Ramiz Məktiyevlərində vasitə olan adamlardan biridir. Əsas adamlarından biridir. Oğlunun adını Ramiz qoyub o həddə Ramiz Mehdyyev divanının bazarlığını daşıyır o həddə. Və bu adam media da, məxsusən mənim dostlarım məhkəməyə verib. Və Ramiz Mehdyyevdən dolayı hər zaman bu adamın üstünə yetmişəm. Çünki Ramiz Mehdyyev harda var, orada şəhr var. Orda nadanlıq var. Orda anti-millilik var. Orda vətənə xəyanət var. Orda dövlətə xəyanət var. Və Ramiz Mehdyyevin adı ilə bağlı olduğu ona görə mən bu adamın üzərinə getmişəm həmişə. Peşman da deyiləm. Yenə gələcəm. Bu hadisələrin içərisində əz sıçmış açıdı. Mən bilirəm, mənə çoxlu mediyadan da zəng yeliblər. Hər kəsə də demişəm, hə. Və demişəm ki, açıqlamamı səhər verəcəm. İstədim elə xırda bir açıqlama verim, istədim. Ümumiyyətlə bax danışmayın. Danışılmayacaq qədər haqqında önəmsiz bir məsələdir. Yəni haqqında fikir bildirməyəcək dərəcədə. Amma bu eynuladır. Eynuladır. Bu suda gedəndə qurban olun. Mənim də əlimdən tut. Məni də suyu keçir deyib çayın ortasında iynəsini vuran eynullardı. Bu adamlara, məlum verirəm, deyəsə müşahil də, hörmətli müşahil həzrətləri də e, bu eynulların e, şərurlar mı demişdilər? Onun yazılarını bu yazsını götürüb paylaşıb eləyib bilmirəm. Ya e, o da yəqin ki sevinər. Amma bu peşəkarlıq deyil ki, dostlar. İyunla getdi Şuşada işləyib piyano oldu, sərhoş oldu. Və mən İyunların dedimi bu belə şeyləri. Do doğru da hesab eləmədim, yaymadım, hakkında danışmadım. Və da. indi də elə hesab eləyirəm ki, ular doğru deyil. Nədir bu məsələ? Niyə axşam canlı yayına çıxmadım? Ona görə ki Açığı dedim bir canım və gözəlim məmləkəti və bu ölkənin mediasını bir də bir sınaqdan keçirəm. Görüm kimlər deyəcək. Dostlar nə deyəcək? Bu xəbəri gözləyənlər nə deyəcək? Rövfinə Qabdullayevin və Anar Əlizadənin içində böyük bir şey qalır. Onlar nə deyəcək? Fuad Ələskərov nə deyəcək? Vor der Leskarov tens çapala qələbəyə İlham Əliyevdən. Şəmsi Səməd oğlu ni içəridə saxlayan, Hüseyn Abdullayev içəridə saxlayan, dustaqların bəlası olan bu adam nə deyəcək? Görəndə kimin əlində nə var? E, gördüm çox maraqlı da mənzərələr var. Yoxsa nə var? Gecə şəhərdən canlı yayına çıxardım, gələrdim burda çıxardım. Və səbrlə səhər gözlədim ki, görək bu adam nə Şönüs. Rəsim Məmmədov Elçin Quliyevin vəkilliyinə möhtac oldu. Elçin Sadıxovun. Elçin Sadıxov Azərbaycanın ən görkəmli vəkillərindən biridir. Lendavasım Məmmədova qarşı hər zaman sərt olmuşam. Çox xahiş eləyirəm, bizim elə bu son 2 informasiya vermişik məhkəmə ilə bağlı və dünənki informasiyadan sonra hər şey partdi vəsində. Dünən fərmal verən bu gün can verir deyə başlamışam. Rasim Məmmədovun haqqında indi o linki də e, yerləşdirəcək rejissorumuz. Siz baxın mənim dünən danışdığım Rasim Məmmədov haqqında həmin o departamentə Və sonunda demişəm ki, məndə çox mühüm sənədlər var və mən o sənədlərin hamısını açıqlayacam. Baxın, dünənki videoda mən onu əslində burdan da verə bilərəm, amma ona bir ehtiyac yoxdur. Əziz tamaşaçılar, hədsərlər, elə gedirik ki, gərdişimiz elədir ki, tam mənə zəng edənlər bilir, bəziləri məndən inciyir, bəziləri e, eynən bə, bu e, şər eee nökərləri, şərin nökərləri kimi bəziləri, məsələ o gün Qəbələdən bizə 8 dəqiqəlik biri-bir reportaj göndərib, 2 gün verə bilməmişik, baxa bilməmişik. Adam öz üzümdür, sizə mən pul verməmişəm deyə baxa bilmirsiz. Nə eləsən ki? Adam gəlir bura, burada işi danışır, sonra zəng edirik, sağ olun, danışdım, işim həll olundu amma mə, mən onu çıxardım. Adam məni bura təvhiyə gəlib ki, mənim işim həll olunub, videonu çıxardım, polislə axırda demişəmə qardaş, yəni etmə eləmə, biz səsfəf eləməmişik ki. Cəmiyyətimizin indiki halında, medianın da durumu elədir ki, buna hər kəs bir il yüzlər lə adam gəlir bura. Yüzlərlə, bəlkə də minlərlə adam gəlir xurala. Xural bu gün vətəndaş şikayətini dərç ediyən yeganə tribunal. Mən insanlarla niyyətlə görüşmür. Bura gələndə də, də, də dərdin var qardaş, keç o bir otağa uşaqlar çəkirlər, gedirlər. Uzaqbaşı gəlib, Əvəz müəllim bizə gəlibr, bir salam verim və yoxdakı nəsə bir dərdinə deyib gedirlər. Nəyinki tamaşaçı ilə. Və ümumiyyətlə bu tip adamlarla ümumiyyətlə görüşmürəm. Mən bilirəm axı. Mən bilirəm Ramiz Mehdiyev hələ iş başındadır. Əli Həsenov hələ iş başındadır. E, mən də iş başındayam. Şəhər öz işini görür, xeyir də çabalıya çabalayır. Öz işini görmək istəyir. Elçin Sadıxov mənə neçə neçə dəfə zəng elərdi. Elçin Sadıxov yerə gəlmişə saat 3-də Qural TV-də olacaq və Enurlanı maliyyələşirən də var. Kimlərdir bura yazın. Bu adam kimin adamıdır? Xəbər Qlobaldadır, yoxsa e, bu Fuad Ələskərovun kürəsindədir? Yəni mən Fuad Ələskərovda bilirəm. Xəbər Qlobaldadır. Bildirəm, Haber Global da biz məhkəməyə vermişik. Çünki niyə deyirəm o verilişin guya içində bir xərt gedirdi ki, nə bilməm məhkəmələrə xarici də gedib məhkəmələrə verən falan o dəqiq hissələrin biz Haber Globalı İstanbulda məhkəmə vermişik. <coughs> Haber Global bizim informasiyalarımızdan yanlış tərif eləyərək bizdən icazə almayara istifadə etdiyinə görə Mən məhkəmədən heç bir zaman yana deyiləm, amma gələcəksə burada bu Şəhrin Əynullasıdır. Məhkəməyə çəkəcəm. Hər cür məhkəməyə çəkə bilərəm. Mən gedib onu o, o otağında nə isə sözümü deyə bilərəm, çayını içə bilərəm. Mən bilirəm Əynulla necə həbslərdən keçib. Əynulla bilir mən necə həbsdən keçmişəm. Müsahibənin yayılmasından 90 saat sonra Mən lotu quru üçün özümü öldürərəm. Deməklə ki, öldür, ged, də get öldür də İstanbulda. Get, Palmalica səni gözləyir. Get orada mübariz səni şapartdayacaq. Bir neçə evə şapartdadığın kimi. Bu nə kindir? Bu nə eee qərzdir? Kimin qərzini aparırsız siz, qardaş? Kimin? Əziz tamaşaçı. Məndə dedim. Hər zaman diqqətli tamaşaçı bilir. Eynullanı ifrə çağırılmışam yer buru səhrudla. Dost olaraq ola. Eynullanın gəlişlərini təbrik eləmişəm. Ukraynadan Eynullanın məlumatlarını təqdim edəmişəm. Zabuha gəlişini təqdir eləmişəm. Gəlib Fikret Məmmədovla görüşüb bəyli yanazirlik təqdir eləmişəm. Səfər Mehdiyevlə görüşüb təqdir eləmişəm. Deməmişəm Səfər Mehdiyevdən hansı xətti aldı gömrükdə. O gömrükdəki xəttin qiyməti nə cürdü? O deməmiş Deməmişəm sanam, Ərliya naziri Fikrət Məmmədovun oğlu ilə hansı ortaqlığı qurdum. Nə eldə elə. Deməmişəm, çünki mənim üçün umrumda olmayıb. Umrumda deyil, ay kişi. Bəzənə yazır ki, Əvəz Zeynal oğlu səhərdən axşama danışır, Əvəz Zeynallı reportajlar eləyir, müsahibələr eləyir. Nə ilə eləyir bunu? Boğazımla, qarda. Boğazımla. Boğazımla eləyirəm. Əvəz Zeynallı boğazınla eləyir. Mən milyon dəfə demişəm axı. Əvəzeynalı bir həsrtdir, bir də Məmməd nəslidir. Bir adam orda operatorlıq edir, şükür indi 2 olub, şükür 3 olub. İndi artıq dönüşümlü iş deyə bilirik uşaqlar. Ona görə də biz daha çox və daha keyfiyyətli videolar veririk. Tirajımız da hər zaman kimi yüksəkdir. Mən də burdan danışıram. Və salam. Tək bir adam, tək bir vətəndaş canlı yayında 2900 3000 nəfər tamaşaçı var. 3000 tamaşaçının üzünə, gözünə deyirəm. Tək bir insan Qural qəzeti tərəfindən 1 manat istəyib sizə deyim, deməyən namərd. Deməyənin vicdanı yox. Mən deyirəm, e, Əvəz Zeynallı vurulmuş məmurları müdafiə edirəm. Vurulmuş məmurları müdafiə etmirəm. Əzilənləri müdafiə edirəm. Eldar Həsənovu müdafiə edirəm. Əzilənləri Hökumətin inzibati strukturundan istifadə edib əzdi adamları müdafiə edirəm. Sənin xəyalət elədiyin zamanında adamlar. Quşqanı müdafiə edirəm. Hüseyn Abdullayev, onun həbsdə olmasının səbəblərindən biri də sensən. Mən bilirəm sən Quşqa ilə mənə danışıb hansı münasibətlərdə olubsa. Və mən bilirəm sən Quşqadan nələr alıbsan. Yaramaz. İndi gedibsən buqan həbs etdirən adamların qoltuğa gəlibsən ki, həbsdə qalsın. Çıxacaq, o da çıxacaq. Eldar Həsənov da çıxacaq. Gəncə məhbusları da çıxacaq. Nardaran məhbusları da çıxacaq. Hacı Talip Bağırzadə nə çıxacaq? Deyil İran agent, Hacı ba A A Hacı Talip Bağırzadə. Tovuz məhbusları da çıxacaq. Sən kim olursan, sən ikinci komissarsan, yoxsa komissarların mavlisi? Və siz tamən niyə belə danışıram, həm də deyirəm ki, siz daha diqqətlə dinləyirsiniz. Siz inullanın, daha yaxşı tanıyırsınız. Və mənim o heç bir məna ehtiva etməyən, heç açıqlama belə verilməsi gərək olmayan bir dəqiqəlik səs yazma adam 20 minni alıb, ay sural, ay belə nə bilmim nə, bir qalana bir stəkanda fırtına yaratmaqla deyil ki, Həbsdə deyiləm, həyatdayam. Mən öləndən sonra da sən danışa bilməzsən mənim haqqımda, Enulla. Çünki mən öləndən sonra mənim tərəfdarlarım kimsə saxlamayacaq. Ora gəlib sənin ağzını başın kim eləyəcək? Şəbək qara saçlarım vardı, həbsxanağa girəndə indi bir dənə tük yoxdur. Qorxudan. Qorxanda adamın həbsxanada dişləri və saçları tökülür. Əziz də saçları